Rusiyanın Kazan şəhərində Novruz bayramı təntənəli şəkildə qeyd olunub. Tatarstan Dostluq Evinin təşkilatçılığı ilə baş tutan bayram tədbirində Azərbaycan güşəsi qonaqlar tərəfindən böyük maraqla qarşılanıb. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Tatarstan Respublikasının Dostluq Evinin təşkil etdiyi bayram tədbirində burada fəaliyyət göstərən türk xalqları iştirak edirdi. Ondan çox ölkənin təmsil olunduğu şənlik Kazanın mərkəzi ipodromunda baş tutdu. Bayram tədbirində çıxış edən Tatarstan Respublikası Dövlət Şurasının sədri Fərid Muhammedçin bu bayramı qeyd edən bütün xalqları təbrik etdi. Qeyd olundu ki, Novruz bayramının Tatarstan Respublikasında belə möhtəşəm keçirilməsi türk dilli xalqlara verilən yüksək qiymətin göstəricisidir. Azərbaycan diasporunun hazırladığı güşədən danışan şura sədri əlavə etdi ki, hər il azərbaycanlılar möhtəşəm təşkilatçılıqları ilə seçilirlər. Tatarstan Xalqlar Assambleyası tərkibində fəaliyyət göstərən Azərbaycan diasporası ən aktiv təşkilatlarımızdan biridir. Onlar hər il olduğu kimi bu dəfə də Azərbaycan mədəniyyətini, mətbəxini, milli geyimlərinizi, adətlərinizi çox yüksək formada təbrik edirlər. Bu isə bir daha onu deməyə əsas verir ki, azərbaycanlılar hər zaman öz aktiv və fəaldırlar və biz buna çox şadıq. Biz əlimizdən gələni elədik ki, bu gözəl bayram, bu gözəl belə hadisə yüksək səviyyədə olsun. Burada yaşayan azərbaycanlılar üçün yox, həm də ki, ətrafımızda bir yerdə yaşadığımız Tatar xalqı ilə, Rusiya xalqı ilə bir yerdə qeyd eləyək. Onlara biz öz mədəniyyətimizi göstərək. Biz istədik ki, Azərbaycan haqqında pozitiv emosiyalar yaradaq ki, insanlar Azərbaycanlını sevsinlər. Azərbaycanlıları sevsinlər. Tatarstan Xalqlar Assambleyasının hazırladığı konsert proqramının açılışı da məhz azərbaycanlı musiqiçilərin ifası ilə baş tutdu. Qeyd edək ki, Azərbaycan güşəsinin üstündəki üç rəngli bayraq meydanın hər yerindən görünürdü. Əhalisi 1 milyondan çox olan Kazan şəhərinin ipodroma gələn mindən çox sakini bu güşə vasitəsilə Azərbaycanın qiyabı seyr edib, mədəniyyətimiz, milli adət-ənənələrimiz, dövlət rəmzlərimiz haqqında məlumatlanıb, musiqilərimizi canlı dinləyib rəqs etdilər. Həmçinin milli mətbəximiz və bayram şirniyyatlarından dadıldılar. Azeri kardeşlerimizin de Navruz bayramını kutluyoruz. Azerbaycan TV izleyicilerin Navruz bayramını kutluyoruz. Biz her zaman şunu söylüyoruz. Azerbaycan da bunu biliyor. İki devlet, bir millet. Onun için bayramımız da bir. Bütün Azerbaycanlı kardeşlerimizin de buradan Kazan'dan bayramlarını kutluyor. Hepsine esenlik, en iyi dileklerimizi sunuyorum. Biz her yıl olduğu kimi Navruz bayramını Kazan şehrinde qeyd edirik. Və bu ildə gördüyünüz kimi möhtəşəm şəkildə hazırlaşmışıq. Biz həmişə çalışırıq bu Tatarstan Respublikasında Kazan şəhərindəki Azərbaycan xalqının adını yüksəklərə uzaldaq. Bir diaspor olaraq milli mənəvi bütün bizə aid xüsusiyyətləri qoruyaq, saxlayaq və Azərbaycanı yüksəkliklərə qaldıraq. Qeyd edək ki, bayram tədbirində Azərbaycan diasporası tərəfindən kimsəsiz və valideyn himayəsindən məhrum uşaqlar üçün də bayram hədiyyələri təqdim olundu. Bayram tədbirində Keçəl və Kösanın hazırladığı müxtəlif şən müsabiqələr qonaqlar tərəfindən maraqla qarşılandı. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Kazan.